goes to Parasite. Parazit ən yaxşı beynəlxalq bədii film seçilərək Oscar mükafatına layiq görülüb. Galanews.com saytı xəbər verir ki, Cənubi Koreyalı Bong Joon-ho tərəfindən çəkilən Parazit filmi ən yaxşı şəkil, ən yaxşı beynəlxalq bədii film və ən yaxşı orijinal ssenari kriteriyaları ilə Amerika Kino Sənəti Akademiyasının Oscar mükafatına layiq görülüb. Parazit ən yaxşı şəkil kateqoriyasından qalib olan ilk xarici dilli filmdir. Həmçinin Bong Joon-ho ən yaxşı rejissor mükafatını da qazanıb. Qeyd edək ki, Joaquin Phoenix Joker-dəki performansına görə ən yaxşı aktyor, Renée Zellweger isə Judy-dəki çıxışına görə ən yaxşı aktrisa mükafatını qazanıb.